Pamukda isə xüsusi üsulla narkotik tərkibli bitkilər yetişdirən şəxs saxlanılıb. Rayon sakini Azad Əskərov istifadəyə yararsız fermada xüsusi aqrotexniki qaydada qulluq etməklə yetişdirdiyi çətənə kollarını polisə təhvil verib. Dindirilmə zamanı o həmin bitkiləri şəxsi istifadə məqsədi ilə əkdiyini etiraf edib. Götürülən maddi sübutlar müvafiq ekspertizaya təqdim olunub. Faktla bağlı cinayət işi başlanılıb. Onu da qeyd edək ki, saxlanılan şəxs əvvəllərdən məhkumluq həyatı yaşayıb.